Ermenistan bilirsiniz o kadar da sade olmuyor. Yani mürekkep vaziyetlerdir. Bir taraftan dahilde demokratik inşaat hattı, harici siyasetinde de bunu tamamlamak için demokratik dünyayla integrasiya, Avrupa, Avrupa'daki institutlarla yakınlaşma hattı seçildi. Lakin geçmişi, yani Rusya ile iç taraflı münasibetleri, aynı zamanda kolektif münasibetleri, bağlanan sazişler onun el kolunu bağlıyor. Aynı zamanda Ermenistan'ın iktisadi cihetten Rusya'ya bağlılığı, Azerbaycan'la ve Türkiye ile normal münasibetleri olmadığından iktisadi diversifikasiya edebilmemesi onu çetin vəziyyətə salır. Bir taraftan Ermenistan Rusya'dan uzaqlaşma istiyor, diğer taraftan da iqtisadi cəhətdən ondan asıllığı Ermənistanı müəyyən dərəcədə Rusiya ilə münasibətləri inkişaf etdirməkdə maraqlı olur. Ermənistan o sahədəki milli maraqlarına uyğundur Rusiya ilə münasibətlərini davam etdirir. O sahədəki maraqlarına cavab verir Amerika Birləşmiş Ştatları Avropa Birliyi ilə münasibətlərini inkişaf etdirir. Yəni baxın, siyasi, diplomatik, hərbi sahədə əsasən Avropa Birliği, Amerika Birleşmiş Devletleri ile, Fransa ile yakınlaşma siyaseti yürüdü. İktisadi sahada ise başka yolu olmadığına göre Rusya ile münasibetleri devam ettirir. MDB'de iştirak ve onun Rusya ile münasibetlerini keskinleştirmemek isteğinden ileri gelir. Çünkü Ermenistan'ın attığı bir sıra adımlar Rusya ile münasibetleri heç kimə sir deyil ki, çox gərginləşdiribdir, müəyyən dərəcədə kəskinləşdiribdir. Və Ermənistan bunda maraqlı deyil. Çünki hələlik qərbdən ona verilən, yəni kollektiv qərbdən verilən ona təhlükəsizlik təminatları qane edici deyil. Yəni o Rusiya ilə birbaşa münasibətləri iki səbəbdən kəsə bilmir. Qeyd elədiyim kimi, həm hələlik ona təhlükəsizlik təminatları, həm müdafiə kəşfiyyat təhlükəsizlik sahəsində etibarlı təminatlar verilmir. O bir tərəfdən də iqtisadi münasibətlər sistemi elə bir vəziyyətdədir ki, xüsusən də bu Ukraynaya Rusiyanın təcavüzündən sonra. O hazırda iqtisadi münasibətləri Rusiya ilə çorlamaq istəmir. Çünki sizin də bir rəqəm qeyd elədiniz. Ötən il Rusiya ilə ticaret dövriyyəsi 7,4 milyard dollar olub. Bu il isə gözlənir ki, 14-16 milyarda çıxar. Müqayisə üçün deyək ki, Azərbaycanla ötən il 2,5 milyard olub ticaret dövriyyəsi Rusiyanın. Bu il olsa 5 milyarda yaxın olacaq təqribən. Görürsünüz, nə qədər böyük fərq var. Özdə Ermənistan iqtisadi potensialı daha kiçikdir. Ona görə də xüsusən danışıqlar prosesində siyasi, qeyd elədim, diplomatik, hərbi təhlükəsizlik sahəsində Rusiyadan uzaqlaşma xətti götürüb və burada mənim diqqətimi cəlb edən konkret nəticələr də Rusiya ilə iki tərəfli danışıqlarda əldə olunan bu sərhədlər mühafizəsi ilə bağlı danışıqlarda əldə olunan nəticələrdir. Görürsünüz ki, Ermənistan iki konkret nəticəyə nail olur. Bir tərəfdən İranla sərhəd nəzarət buraxılış məntəqəsində yanvarın 1-dən 25-ci ildən artıq Ermənistan sərhədçiləri götürür öz üzərinə, necə ki avqustda, Zvatmosta olduğu kimi. Digər tərəfdən də həm Ermənistanın İranla, həm də Türkiyəyə olan sərhəddə xidməti birlikdə həyata keçirəcəklər. Yəni görürsünüz ki, bir tərəfdən Ermənistan öz suverenini gücləndirmək, Rusiyadan uzaqlaşma xətti götürür. Məsələn, danışıqlara razılıq vermir, vasitəçiliyə razılıq vermir. Çünki danışıqlara razılıq verəcəyi halda bilir ki, Rusiya Cənubi Qafqazda öz təhlükəsizlik arxitekturasını təşkil edir. Xüsusən də Ermənistanda Zəngəzur dəhlizinə nəzarəti istəyir.